Davam edirik hörmətli tamaşaçılar. Həqiqətən yəni bununla bərabər uğurlarımız çoxdur və bu uğurlara imza atan təbii ki insanlarımız, gənclərimiz var. Xüsusilə gənclərimizi vurğulamaq lazımdır. Gənclərimizə ölkəmizdə yaradılan şərait, onların əldə etdiyi nailiyyətlər bugün çox yaxşı platformalar var ki, hardakı gənclər özlərini nümayiş etdirə bilərlər, öz bilik və bacarıqlarını ortaya qoya bilərlər, inkişaf eləyə bilərlər, irəli getmək üçün çox yaxşı fürsətlər var. Əziz dostlar, yüksəliş müsabiqəsindən danışmaq istəyirik. Bilirsiniz ki, yüksəliş müsabiqəsi davam edir. Yüksəliş İctimai Birliyinin İctimaiyyətlə Əlaqələr üzrə şöbə rəhbəri Aliyə Əliyeva bizim qonağımızdır. Aliyə xanım, xoş gəlmisiniz. Xoş gördüm. Sabahınız xeyir olsun. Necəsiz? Sabahınız xeyir. Səhər-səhər sizi gördüm, çox yaxşı oldum. Ümidvaram ki, siz də yaxşı oldunuz. Siz də mənə görə xoş oldunuz. Biz də sizin müsbət enerjinizi artıq aldıq. Çox sağ olun. Ola bilərsiniz. Xoş gəlmisiniz. Maraqlıdır, Aliyə xanım, yüksəliş müsabiqəsi barədə bir neçə dəfə danışmışıq. Bu barədə müntəzəm danışırıq və ötən yüksəlişin demək olar ki, bir çox qalibləri bizim efirdə olublar, iştirak ediblər. Hansı yeniliklər tətbiq olunur? Hansı dəyişikliklər tətbiq olunur? Təbii ki, getdikcə daha da buxtələşir. İstəyərdik ki, yeni keçirilən yüksəliş müsabiqəsi barədə də danışasınız biraz bizə. Çox sevindirici haldır ki, artıq siz də çox yaxından yüksəliş müsabiqəsini izləyirsiniz və doğru buyurursunuz ki, biz hal-hazırda ikinci yüksəliş müsabiqəsinin artıq sonuna doğru addımlayırıq. Birinci müsabiqədən fərqli olaraq, İkinci müsabiqə daha qısa müddətdə başladı və bitdi. Çünki birinci müsabiqəni əslində biz 4-5 ay içərisində nəzərdə tutmuşduq müddətini. Lakin pandemiya şəraiti müsabiqənin uzanmasına səbəb oldu. Çünki kütləvi tədbirlər olması nəzərdə tutulurdu. Burada yarın final, final, komanda oyunları şəklində. Və müddəti də uzandı pandemiyaya görə bir xeyli fasilələrlə. Amma biz bunu fürsətə çevirdik və webinarlar təşkil elədi. İdarəçi rəhbərlər tərəfindən, Azərbaycanın qabaqçıl dövlət və özəl sahələrinin rəhbərləri tərəfindən biz müəyyən mövzular ətrafında müzakirə apardı, idarə etmə barədə suallar müzakirə olundu və s. Yəni, biz belə deyim də, bu pandemiya müddətini biz yaxşı dəyərləndirə biliriz. Bəli, yüksəliş iştirakçıları üçün çox böyük bir fürsətə çevirdik. Hal-hazırda ikinci yüksəliş müsabiqəsinin əyani mərhələsi sonlandı və bugün sonlanır. Bugün cavablar açıqlanacaq. Bizim yarım finalçılar məlum olacaq. Bəli, tam da yerinə düşdü, onu da qeyd edeyim. Və 300-ə yaxın biz yarım finalçı nəzərdə tuturuq. Yarım finaldan daha sonra bizdə final mərhələsi olacaq. Yarım final və final mərhələsində 1-2 həftə müddət saxlamağı nəzərdə tuturuq. Yarım final və final digər mərhələlərdən fərqli olaraq qiymətləndirmə konferansı formatında keçiriləcək. Bu, Azərbaycan üçün bir ilkdir. Yəni, biz burada iştirakçının hər hansı bir test, bacarıqlarını hər hansı bir metodla öyrənməklə savayı, biz onlara konkret olaraq məsələlər təqdim edirik. Komandalara bölünürlər. İştirakçılar 6 komandalara bölünür və bu komandalar dəyişir, tez-tez dəyişir. Ötən dəfə də belə idi, də? Bəli, bəli, bəli. Konkret olaraq müəyyən mövzular qoyulur. Ola bilsin, problemlər qoyulur. Və bu, mövcud olan məsələlər olmasına xüsusi olaraq diqqət yetiririk və daha sonra iştirakçılar bu məsələləri həll eləməyə çalışır. Burada bizim qiymətləndirdiyimiz meyar iştirakçıların daha tez cavab tapmasından savayı onların şəxsi keyfiyyətləridir. Komandada necə işləyirlər, digər iş yoldaşları ilə ünsiyyəti necə qurular, kommunikasiya bacarıqları necədir, yeniliklərə nə qədər açıqdılar. Mən əslində xatırlayıram, Aliyə xanım, burada olan qaliblərdən bir neçəsi bu fikri səsləndirmişdi. Məhz bu mərhələ ilə bağlı, ötən dəfəki yüksəliş, birinci yüksəlişin qaliblərindən söhbət gedir təbii ki. Dedilər ki, gələcək yüksəliş müsabiqəsində iştirak edəcək adamlar bu mərhələdə yetər ki, səmimi olsunlar, özləri olsunlar, fərqli davranmağa çalışmasınlar. Çünki o irəliyən dəqiqələrdə onsuz da sizin şəxsi keyfiyyətləriniz gizləyə bilmirsiniz olduğu kimi ortaya səpilir necə deyənlər. Ona görə əvvəldən səmimi olsanız bir addım öndə olacaqsınız. Bəli, bəli. Tamamilə doğru. Bu metodologiyanın fərqi ondan ibarətdir ki, bir və iki, yəni bir iki keysdən sonra artıq iştirakçıları özlərini
biruzə verməyə başlayırlar. Və bu uzun müddətli deyil, əgər belə deyim, süni belə deyim, vərdişlərdən istifadə olunursa. Odur ki, biz də tövsiyə edirik ki, iştirakçılarımız olduqları kimi olsunlar və əslində demək istəyirik ki, biz iştirakçılarımızla yaxından işləməyə başladığımız zaman görürük ki, doğrudan çox böyük şəxsi keyfiyyətləri, çox keyfiyyətli belə deyim, bacarıqlara sahibdirlər. Həm istər yumuşaq bacarıqlar olsun, istər sərt bacarıqlar olsun və biz ümid edirik ki, bizim üçün seçim çətin olacaq. Çünki yarım final o qədər yarım final və final hətta deyərdim ki, o qədər yaxşı və bacarıqlı iştirakçılar var ki, onların arasında dəqiqliklə seçim etmək çox çətindir. Biz bir neçəsində söhbət eləmişik, dəvət eləmişik efirimizə qalibləri, danışdılar. Amma biz istəyərdik ki, yəni siz onların çoxu ilə söhbət edirsiniz, danışırsınız, diyalog qurursunuz. Maraqlıdır ki, onlara nə qazandırır yüksəliş müsabiqəsi? Onlar nə danışırlar bu barədə? Biz sıx-sıx ünsiyyətdə oluruq qeyd elədiyiniz kimi, istər qaliblərlə, istər ötən il müsabiqəsinin iştirakçıları ilə olsun. İlk öncə əldə etdiyimiz bilgilərə görə ən çox iştirakçıları yüksəliş müsabiqəsində belə deyim, əldə etdikləri fürsət onların dostluqlarıdır. Əməkdaşlıqlarıdır. Yeni dostluqlar, yeni tanışlıqlar. Yeni əhatədir, bəli. Çünki müəyyən yaşdan sonra və Azərbaycanda belə deyim, çox qabaqçıl şirkətlərdə işləyən və yaxud da özəl müəssisələrdə çalışan, öz üzərində işləməyə bacaran müəyyən yaş arasında olan, ali təhsilli, daim öz üzərində işləmək, özünə hədəf qoyan insanların bir araya toplanması və belə bir platformanın bizim tərəfimizdən yaradılması bizi çox sevindirir və bu insana bir artıq yüksəliş yalnız müsabiqə deyil, bir belə deyim, dam olub insanlar üçün. Onların altında görüşürlər və əməkdaşlıq edir. Və birinci növbədə mən bunu qeyd eləmək istəyirəm. Daha sonra təbii ki, karyeralarında, iş fəaliyyətində yüksəlişlərdir. Siz fikir versəz, əgər yüksəliş qaliblərini yaxından izləsəz, yəqin ki, sizin də məlumatınız var. İştirakçılar qalib olduqdan sonra müəyyən yüksəlişlər yaşayıblar və bu davam eləyəcək də ümid edirik. Vəzifələr. Bəli, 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 vəzifələrdə dəyişikliklər var. Aha. Çünki iştirakçılar bir növ, belə deyim, bütün Azərbaycanın tanıdığı bir müsabiqədə müəyyən bir yol qət eləyiblər və heç də asan olmayan sınaqlardan keçiblər və biz nəzərə alsaq ki, 5 mərhələdir və hər mərhələnin çətinliyi kifayət qədər ağırdır. Yalnız qaliblər deməzdik, hətta biz yarı finalçıları, finalçıları da qalib olaraq qiymətləndirə bilərik və onlarda da eyni şəkildə karyera yüksəlişləri gözləyirik. Bu bizim üçün həm də bir kadr bankıdır da. Əvvəlcədən yüksəliş müsabiqəsi haqqında bunu deyirik. Kadr bankıdır Azərbaycan üçün. Lazım olanda artıq peşəkarları tanıyırıq, kimə müraciət olunacaq, hansı sahədə kim mütəxəssisdir, çox yaxşı bir məqamdır. Bəli, yüksəliş müsabiqəsinin yaradılmasında əsas məqsəd Cənab Prezidentin 26 iyul sərəncamıyla ölkədə kadr ehtiyat bankının yaradılmasıdır. Mükafat fondu, mükafat yenə 20 min manat olaraq qalır, yoxsa dəyişiklik var? Sən artırılması istəyirsən, hüçmədim. Ola bilər, niyə də yox? Bəli, mükafat fondu 20 min manat olmaqla qalır. Ali xan, mən maraqlıdım, yaş məhdudiyyəti varmı? Yəni, müraciət edən, qoşulan, ondan sonra qoşulanlar haqqında yeni ki, gələcəkdə olan müsabiqəyə qoşulmaq istəyənlərin sayı. Bəli, yaş məhdudiyyəti var, amma elə bir geniş yaş arası qoymuşuq ki, kateqoriya qoymuşuq ki, insanlar rahatlıqda iştirak edə bilsin. 21-51 yaş arasında Azərbaycan vətəndaşlığı olan, 2 ilə idarə etmə təcrübəsi olan ali təhsilli şəxsləri biz dəvət eləmişdik müsabiqədə iştirak eləmək üçün. Burada bir dənə məqam bu 2 ili idarəçi təcrübəsi biraz insanlarda belə qaranlıq qalan məqamı idi ki, yəni əgər bir insan 2 ili idarəçiyə sahibdirsə, idarəetmə təcrübəsi varsa, artıq bu yüksəlib, yəni bunu müəyyən bir özünə istibat eləmək müəyyən bir pillədədir. Bəli, amma biz 2 ili idarəetmə təcrübəsi dediyimiz zaman müəyyən bir belə deyim, böyük müəssisələrin idarə edilməsini nəzərdə tutmuruq. Burada layihələrin idarə edilməsi, bura ola bilər ki, könüllülük fəaliyyəti belə daxildir. Bura hər hansı bir gənclər təşkilatında iş daxildir. Könüllülərlə işləmək bacarığı daxildir buna və s. Bu kimi amilləri nəzərdə tutmuşduq ki, daha belə deyim, bizim meyarlarımız, bizim müsabiqədə iştirak eləmək üçün irəli qoyduğumuz şərtlər əslində maneə deyil, fürsət olmalıdır. Yəni, insanlar daha çox iştirak eləməsi üçün
fürsətə çevrilməlidir. Məncə yüksəlişə gələn o müsabiqədə iştirak edən insanlar həm də özlərini kəşf edirlər, özlərinin bilmədikləri tərəflərini kəşf edirlər. Bu barədə dəfələrlə biz də danışanda şahidə olmuşuq ki, deyirlər elə məqamlar gəlir ki, sən də baxırsan ki, mən bu vəziyyətdən demək çıxa bilirəm. Yəni bunun müsabiqə həm də bir trampolin rolunu oynayır, bir mərhələ rolunu oynayır gələcəyə daha yaxşı addımlamaq üçün, daha böyük uğurlara imza atmaq üçün. Başqa nələr gözləyir yüksəlişin qaliblərini, iştirakçılarını? İlk öncə o bildirdiyiniz fikrə münasibət bildirmək istəyirəm ki, tamamilə düz vurğuladınız ki, yüksəliş müsabiqəsi eyni zamanda iştirakçıların özlərini tanıması üçün çox əla bir fürsətdir. Çünki müsabiqənin onlayn mərhələsindən başlayaraq ta son mərhələsinə qədər, yəni bu bacarıqları öyrəndiyimiz yarın final və final mərhələsinə kimi daim iştirakçılar özlərində yeni bir bacarıqları kəşf edir. Zəif olan nöqtələrin üzərinə fokuslanır, onları həll eləməyə çalışır, güclü olan məqamlardan istifadə edirlər və bu müsabiqənin müəyyən mərhələlərində biz hətta testlər keçiririk. Bu nəticələrə təsir eləməyən testlərdir. İştirakçıların özlərinlə yaxın tanışlığı qurması üçün bir növ kömək edən bir vasitədir və aldığımız geri dönüşlər də ona deyir ki, doğrudan da müsabiqənin bu məqamı ən önəmli hissələrdən biridir. Müsabiqə bitdikdən sonra qalibləri nələr gözləyir? Mükafat fondu ilə yanaşı, mentorluq proqramımız var ki, birinci yüksəliş müsabiqəsinin qalibləri ilə də hal-hazırda mentorluq proqramı davam edir. Bu, Azərbaycanın qabaqçıl idarəçi rəhbərləri tərəfindən müəyyən özəl və dövlət sektor sahələrində rəhbər şəxslər tərəfindən mentorluq proqramına cəlb olunub. Hər bir iştirakçı nazirlərlə, müəyyən özəl şirkətlərin və müəssisələrin rəhbərləri tərəfindən birə-bir mentorluq fəaliyyətində tet-a-tet söhbətlərdən davam edir. Bəli, mentorluq fəaliyyəti deyirik biz buna və ikinci yüksəliş müsabiqəsinin qaliblərindən də eyni şəkildə mentorluq proqramı həyata keçiriləcək. Bu sentyabr ayında başlayacaq. Amma birinci yüksəliş müsabiqəsində bu yox idi. Var idi. Orada da var idi. Maraqlıdır. Hər halda, bəs o nə verəcək həmin o yüksəliş müsabiqəsində iştirak edənlərə? Təcrübə yəqin ki. İstədikləri sualları mı ünvanlayırlar, yəni özlərinə maraqlı olan tərəfləri, yoxsa sadəcə bir yol göstərilir? Bu nəzərə alın ki, idarə etmə sahəsində kifayət qədər böyük təcrübəsinə malik olan bir şəxs tərəfindən müəllimlik tövsiyələr verilir. Bəli, tövsiyələr əldə edilir. Onun shadowing deyilən bir mentorluq üsulu var ki, hətta uzaq izləmək belə onlara nəsə qatır. Dərsi verirlər. Ustad dərsləri, bəli, danışıq dərsləri daxildir. Müəyyən görüşlərə, səfərlərə aparılır. Mentorlara hətta bizim iki qalibimiz Amerikada təhsil alır. Onların biri də Ceyhun Bayramov, Xarici İşlər Nazirimiz. Cənab Ceyhun Bayramov Amerikada görüşüb səfərlərinin birində. İstər danışıq dərsləri, istər bəzilərinin sahəsində asılı olaraq büdcənin idarə edilməsi ilə bağlı olsun, kommunikasiyaların qurulması və s. bu kimi çox önəmli bacarıqlar sayəsində idarəçi rəhbərlər tərəfindən biliklər əldə edirlər. O gün olsun ki, biz 45-ci, 46-cı, 50-ci yüksəliş müsabiqəsini qaliblərinə görək və onunla bağlı sizi dəvət edək. Dərin təşəkkürümüzü bildiririk. Aləx xanım, çox sağ olun. Çox təşəkkür edirik sizə də. Bu məsuliyyətli işinizdə uğurlar arzulayırıq. Çox sağlıq diləyirik. Hörmətli arkadaşlar. Yüksəliş müsabiqəsinin iştirakçılarına da böyük müvəffəqiyyət, böyük uğurlar arzulayırıq.